Aziz dostlar, aziz idmançılar, siz bir neçe yumundan evvel Konya'dan vatana kayıtmışsınız. Büyük gelebeyle kayıtmışsınız. Bir daha ülkemizin idman şöhretini yükseklere kaldırmışsınız. Bu münasebetle sizi yürekten tebrik ederim ve size elde edilmiş naliyetlerle bağlı öz teşekkürümü bildirmek istiyorum. Eminim ki Azerbaycan halkı sizinle fəxr edir. Çünkü bir daha bütün dünyaya göstermişsiniz ki Azerbaycan idman ülkesidir. Azerbaycan idmançıları öz gücüyle seçilen idmançılardır. 5. İslam Həmrəyliyi oyunlarında 4. yere layık görülmek çok büyük naliyyətdir. Ve bu naliyyət onu gösterir ki bizim evvelki uğurlarımız təsadüfi xarakter daşımırdı. Bildiğiniz gibi 5 il bundan evvel Bakıda 4. İslam Həmrəyliyi oyunlarında komandamız 1. yere layık görülmüştür. Bu da təbiidir, çünkü öz doğma divarları həmişə idmançılara əlavə köməkliyi göstərir. Bu dəfə isə çox gərgin mübarizə nəticəsində biz 4. yerə layiq görüldük. Onu da bildirməliyəm ki, oyunlarda ölkələrin ən güclü idmançıları iştirak edirdilər. Və bizim idmançılarımız 99 medal qazanaraq, onlardan 29-u qızıl medal, bir də ölkəmizin gücünü göstərmişlər. Onu da deməliyəm, bu da çox sevindirici haldır ki, idmançılarımız 19 idman növündə medallar qazanmışlar və bu da onu göstərir ki, idmanın bir çox növləri ölkəmizdə uğurla inkişaf edir. Əlbəttə ki, birinci yerdə, əgər belə demək mümkündürsə, güləşçilərdir. 23 medal kazanmışlar, onlardan 8'i kızıl medal. Bu da təbiidir, çünkü güləş bizim milli idman növümüzdür və güləşdə ənənəvi olarak biz uğurlar kazanmışıq. İkinci yerdə gimnastikanın nümayəndələridir. 3 növ gimnastikada idmançılarımız 17 medal kazanmışlar, onlardan 8'i kızıl medal olmuştur. Ve üçüncü yerde gayri-olimpiya idman növü kickboxing idmançılarıdır. Onların kazandıkları medalların sayı 15'dir. Onlardan 3'ü kızıl medal. Yani bu doğrudan da büyük naliyyətdir. Çünkü bu oyunlarda 50'den çok ölkə iştirak edirdi. Ve yine de deyirəm, mübarizə çok gergin keçirdi. Mən sizinlə oyunların açılış günündə Konya'da görüş əsnasında əmin olduğumu bildirmişdim ki, siz ölkəmizi layiqətlə təmsil edəcəksiniz. Şadam ki, belə də oldu. Və bir daha nəinki bütün müsəlman aləmi, bütün dünya idmançılarımızın gücünü görmüşdür. Hər dəfə bayrağımız qaldırılanda, himnimiz səslənəndə hər bir Azərbaycan vətəndaşı haqlı olaraq qürur hissi keçirir. Hər qələbə bir daha bizim şöhrətimizi artırır. Və mən sizinlə Konya'da görüş zamanı demişdim ki, sizin üzərinizə əlavə məsuliyyət düşür. Çünki siz bu oyunlarda qalib ölkəni təmsil edəcəksiniz. Ve bu hem çok gurur verici amildir, aynı zamanda büyük mesuliyettir ve bu mesuliyeti dərk ederek siz ülkemizi layiqətle temsil etmişsiniz. Baxmayaraq ki əfsuslar olsun ki bazı hallarda hakimler size karşı ədalətsiz olmuşdular, gərəzli olmuşdular. Mən imkan dahilində yarışları izleyirdim ve görürdüm ki, ne kadar büyük adaletsizlik bizim idmançılarımıza karşı gösterilir. Ama buna bakmayarak siz temkinle hem özünüz hem de ki sizin məşqçiləriniz çok düzgün adımlar atarak öz gücünüzü
sübut etmeye çalışıp ve buna nail olmuşsunuz. Bu oyunlar kardeş ülkede geçirilmiştir ve elbette ki bizim idmançılar özlerini çok rahat hissedirdiler. Her bir idmançı özünü öz evindeki kimi hissedirdi ve biz açılış merasiminde onun da şahidi olduk ki Azerbaycan komandası stadyona dahil olan da bizim Türk kardeşlerimiz nece samimi ve hararetle idmançılarımızı karşılamışlar. Ele bir ki Bakı'da bizim komandamız stadyona çıkıp bu doğrudan da bir daha bizim halklarımızın ne kadar birbirine bağlı olmasını gösterir. Onu gösterir ki tekçe prezidentler birbirine kardeş değil, aynı zamanda halklarımız, idmançılarımız ve orada stadyonda on binlerle tamaşaçı Azerbaycan komandasını öz doğma komandası kimi karşılamışlar. Ve fırsattan istifade ederek Türkiye'nin idmançılarını hem onların yüksek seviyede teşkil olması hem de ki oyunlarda birinci yer tutması münasebetiyle yürekten tebrik etmek istiyorum. Ve onu da bildirmeliyim ki bu oyunların geçirilmesi elbette ki büyük teşkilatçılık meselelerini de ahate edir. Hatırlayıram biz 2017 ilde oyunları hazırlayarken birçok teşkilatın meselelerini hallettik. Ve her bir ülke bu seviyede oyunları geçirebilmez. Konya oyunları resmen 5. İslam Hemreliği oyunları sayılsa da aslında bu oyunlar cemi 4 defa geçirilir. Birinci oyunlar Saudiye Arabistan'da, ikinci İndonezya'da, üçüncü Azerbaycan'da, dördüncü ise Türkiye'de. Ama resmen bu 5. Hemreliği oyunları sayılır. Yani demek istiyorum ki oyunları geçirmek o kadar da asan mesele değil. Ve burada Türkiye tarafı elbette ki çok yüksek kıymete layıktır. Oyunlar artık tarihtir. İdmançılarımız bu medalları eminim ki gurur hissiyle taşıyacaklar. Ancak indi biz geleceğe bakmalıyız. Bundan sonra Azerbaycan idmanının inkişafıyla bağlı hansı adımlar atılmalıdır? Son vaxtlar siz de yaxşı bilirsiniz ki bir neçə federasiyada değişiklikler baş verdi. Bu təbiydi, bu kaçılmazıydı. Çünkü bazı federasiyalarda artık ben görürdüm ki durgunluk hüküm sürür, neticeler elde edilmir. Bazı idmançılarımız ümumiyyətcə beynəlxalq yarışlardan məhrum edilmişler ve onları müvafiq beynəlxalq idman qurumları bütövlükdə federasiyaları cəzalandırırdılar. Bəzi hallarda əsaslı, bəzi hallarda əsassız, ama əfsuslar olsun ki bu hallar baş verib ve görürdük ki artık yeni tekana ihtiyaç var ve bu yakınlarda federasiyalarda ve aynı zamanda Gənclər ve İdman Nazirliğində baş vermiş değişiklikler eminim ki hem idmançılar hem idman ictimaiyyəti tarafından yüksek qiymətləndirilir çünkü nəticələr göz qabağındadır. Çünkü idmana cevabdehlik daşıyan qurumlar idmançılarla daim bir yerde olmalıdırlar. Her bir idmançını tanımalıdırlar, onun problemleriyle məşğul olmalıdırlar. Ve hal-hazırda edilmiş değişiklikler neticesinde ben görürüm ki neticeler de var ve olacak. Ve esas odur ki Azerbaycan idman ictimaiyyeti elə müteşekkil qüvvə kimi bir nöqtəyə vursun. Her zaman bu diqqət mərkəzində olan məsələ idi ki, Milli Olimpiya Komitəsi, Gənclər və İdman Nazirliyi, federasiyalar, klublar, idman cəmiyyətləri bir nöqtəyə vursunlar, komanda şəklində fəaliyyət göstərsinlər və birlik olsun.
Çünkü ben 97. ilden Milli Olimpiya Komitesi'nin prezidentiyim ve bilirim hansı ülkelerde hansı prosesler baş verir. Ve birçok hallarda idmana cevabdehlik taşıyan kurumlar arasında birlik yoktu. Əksine ziddiyetler var. Bizde bu birlik var ve bu hesab edirəm ki uğurlarımızın esas şartlarından biridir. Elbette ki peşekar idmançıları yetiştirmek asan mesele değil ve məşçilər, idman mütəxəssisləri çok büyük əmək sərf edirlər. Seleksiya işleri çok düzgün aparılmalıdır. Bizim bölgelerimizde çok büyük istedadlar var, uşaqlar, yeni yetmələr. Sadece olarak onları seçip tapmak lazımdır, idmana cəlb etmək lazımdır. Ve bugün Azerbaycan'da idmana ve xüsusilə idmançılara olan münasibet, eminim ki gençleri, uşaqları da idman bölmelerine getirecek. Çünkü hem idmanla məşğul olmak için şərait var, təkcə bölgelerdə 50'ye yaxın olimpi idman kompleksi fəaliyyət göstərir. Bakıda indi biz Avropa oyunlarını keçirmişik, dünya çempionatlarını keçirmişik. Yani bütün imkanlar var ve idman bölmelerine gelen uşaqları seçip onları yetiştirmek lazımdır. Hem güclü idmançı kimi, hem layaqətli vətəndaş kimi. Bu da çok vacib məsələdir ve ben çok şadam, çok sevinirim ki bizim idmançılarımız ülkemizi dünyada layaqətlə təmsil edən idmançılar, onlar məişətdə də nümunəvi davranışla fərqlənirlər. Bu çok vacibdir. Həm təvəzzükarlıq, həm vətənə bağlılıq, milli dəyərlərə bağlılıq, fiziki güc, mənəvi güc. Çünki fiziki güc, mənəvi gücü də, necə deyərlər, gücləndirir. Oyunlardan sonra isə əlbəttə ki, istirahat dövrü olmalıdır, amma çox çəkməməlidir. Çünki qarşıda yay olimpiya oyunları durur, o qədər də çox vaxt qalmayıb, cəmi 2 il qalıb. Ona görə yaxın aylarda artıq hazırlığa başlamaq lazımdır. Ondan sonra təsnifat turnirləri başlayacaq, komandamız formalaşacaq və hesab edirəm ki, indi bütün idman qurumlarının əsas məqsədi yay olimpiya oyunlarına hazırlıq olmalıdır. Və burada da mən əminəm ki, bütün idman qurumları öz vəzifə borçlarını bilirlər, yaxşı dərk edirlər və beləliklə yay olimpiya oyunlarında da biz ölkəmizi layiqətlə təmsil edəcəyik. Bir daha sizi ürəkdən təbrik edirəm. Bütün komanda üzvlərini, medal kazanmış idmançıları, medal kazana bilmeyen idmançıları, onlara da mən səsləyirəm ki, onlar necə deyirlər, peşman olmasınlar. Hələ gələcəkdə bir çox yarışlar var. Sadəcə olaraq vətənə sevgi, öz peşəsinə sədaqət, yorulmaz fəaliyyət, hazırlıq. Çünki hazırlıq olmadan heç bir nəticə olmur. Nə siyasətdə, nə idmanda, nə həyatda. Siz artıq bir daha Azərbaycanın şöhrətini qaldırmışsınız və necə ki bugün bayrağımız Qarabağda, Zəngəzurda dalğalanır, idman arenalarında da dalğalanır, əminəm ki, əbədi dalğalanacaq. Bir daha sizi təbrik edirəm.